Təəssüf ki, 2-ci Qarabağ müharibətinin başa çatmasından il yarımdan çox keçməsinə baxmayaraq, bəyanatın həm bəndi indiyə qədər yerinə yetirilməyib. Xəcər xəbər xəbər verir ki, buna Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Rusiya Federasiyasının xarici işlər naziri Sergey Lavrovu qəbul edərkən deyib. Müsbət məqamlar arasında Rusiya, Azərbaycan və Ermənistanın baş nazirlərinin müavinlərinin sədrliyi ilə üçtərəfli işçi qrupunun işinin intensivləşməsini qeyd etmək istərdim. Lap yaxın vaxtlarda Sankt-Peterburqda yeni görüş keçirilib. Öhdədir ki, 2022-ci il Noyabr bəyanatının implementasiyası məqsədi ilə məs kommunikasiyaların açılması, Azərbaycan yüklərinin və vətəndaşlarının Naxtova müxtar respublikasına maneəsi çatdırılmasının təmin edilməsi kontekstində də praktiki addımlar atılacaq. Bu Ermənistan tərəfinin hüquqi öhdəliyidir. Lakin təəssüf ki, İkinci Qarabağ müharibəsinin başa çatmasından il yarımından çox keçməsinə baxmayaraq, bəyanatın həmin bəndiyə qədər yerinə yetilməyib. Düşünürəm ki, bütövlükdə vəziyyətin normallaşması üçün bizim konsessiya çərçivəsində çox praktiki addımlar atmaq mümkün olacaq. Əlbəttə, Qafqazda möhkəm sülhün bərqərar olması işində Rusiya Federasiyasının fəal səylərinə də ümid bəsləyirik deyə prezident vurğulayıb